Aleyküm selam ve rahmetullah. Kardeş sual verir ki, çörek nimetlerin en üstünü, en bereketlisi sayılır. Yani belə deyənlər var. Bu hakikaten de belədir mi? Cevap budur ki, yani bu meselenin biraz təfsilatı ihtiyacı var. Mütləq olarak qeyd etmək ki, çörek Allah'ın insana bəxş etdiyi nimetlerin en üstünüdür, en bereketlisidir. Bu barədə xas bir nas, yəni Quran və sünnədə, həmçinin sahabənin sözlərində bu barədə bir dəlil yoxdur. Ona görə, yəni çörəyi mütləq olaraq Allahın insana bəxş etdiyi nemətlər içərisində ən üstünü, ən əzəmətlisi, ən bərəkətlisi görmək, yəni bu xətadır. Və lakin sual verilsə ki, çörək, çörəyə hörmət, bu şərən bizdən tələb olunur mu? Yəni Allahın dini bizdən bunu tələb edir mi? Cavab budur ki, bəli, Allahın dini bizdən bunu tələb edir. Bir neçə səbəbə görə. Birincisi, çörək, çörək də həmçinin başqa nemətlər kimi Allahın insana bəxş etdiyi nemətlərdən birisidir. Və digər nemətlərə qarşı olan İhtiram həmçinin çörəyə də olunmalıdır. Çünki Allah Subhanahu ve Taala bizə öz nemətlərinə görə ona şükür etməyə əmr edir. Allah Azze ve Celle buyurur ki, Bəqərə surəsində Ya eyyuhəllezina amanu kulu min tayyibati ma razaqnakum ve şkuru lillahi in kuntum iyyahu ta'budun. Ey iman edənlər, Allahın sizə bəxş etdiyi pak nemətlərdən yeyin. Və əgər yalnız ona ibadət edənsinizsə Allaha şükür edin. Və həmçinin başqa ayədə Nəhl surasında buyurur ki, فَكُلُوا مِمَّا رَزَقَكُمُ اللَّهُ حَلَالًا طَيِّبًا وَشْكُرُوا نِعْمَةَ اللَّهِ اِنْ كُنْتُمْ اِيَّهُ تَعْبُدُونَ Allahın sizə bəxş etdiyi halal, pak nemətlərdən yeyin və onun nemətlərinə şükür edin. Əgər yalnız ona ibadət edənlərdənsinizsə. Və başqa ayələrdə Allah Azza ve Celle öz nemətlərinə qarşı şükürlü olmağı bizə əmr edir. Həmçinin nemətlərdə israf etməyi bizə qadağan edir. Və təbii ki, bütün bu hökmlərin içərisinə çörək də girir. Və lakin sual verilsə ki, bəs çörək barəsində ayrıca bir dəlil varid olur, olubmu şəriətdə? Bəli, varid olub. Məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əkrimul xubz, çörəyə hörmət edin. Və bu hədisi İmam Həkim Müstədrəkində rəvayət edib və deyib ki, hədis səhihdir. Həmsi İmam Zəhəbi bu hədis barədə deyib ki, hədis səhihdir. Həmsinin İmam Suyuti və həmsinin Şeyx Albani bu hədisi həsən görüb. Çörəyə hörmət edin. Və təbii ki, burada hörmət deyəndə, yəni çörəyə təhqir edici formada yanaşmamaq, buna aparan hərəkətlər etməmək çörəyə qarşı. Məsələn, çörəyi götürüb kiminsə üstünə daş əvəzi atmamaq, çörəyi zibilliyə tullamamaq, yəni çörəyə hörmət etmək. Və lakin sual verilsə ki, bəs çörəyi ötmək barədə bir dəlil varid olub, təbii ki, yox. Yəni, şəriətdə bu barədə heç bir şey varid olmadığına görə bu əməldən çəkinmək lazımdır. Və lakin belə ümumilikdə çörəyə hörmət edilir və Peyğəmbər sallallahu aleyhi və sallam bizdən bunu tələb edib və doğrusuna Allah bilir və sallallahu aleyhi və Muhammed və alə alihi və sahbihi və sallam.